təhsil sistemimiz bir qədər çox uzunçları ifadəmə görə biraz tərs məhsət sadəcə qurub. O mənada ki, aşağı yaşlarda, yəni dünyanın qabağızı təhsil ölkələrinə baxsaz, ən aşağı yaşlarda o uşaqlarla məşğul olan insanlar ən yuxarı təhsil alanlardır. Məsələn, bir çox hallarda Finlandiya təhsilimizə misal gətirirlər, Singapur təhsilimizə misal gətirirlər. Məsələn, Finlandiya məktəbə qədər təhsil müəssisəsində işləyən ən mütəxəssislərin böyük əksəriyyəti magistr minimum dərəcəsi olmalıdır. Bəzən adamların doktorantura dərəcəsi var və ümumiyyətlə həmin təhsilə ayrılan vəsait və o hissədəki diqqət yuxarı hissələrə nisbətən daha azdır. Bizdə isə biz bu yaxınlarda rəqəmləri sizinlə paylaşdıq. Çünki məktəbə qədər təhsil pilləsində fəaliyyət göstərən həmkarlarımızın təxminən yarısının ümumiyyətlə bu sayda təhsil olmayan adamlardır. Yəni bu bizim başlanğıc nöqtəmizdir. Yəni bu nöqtədən təbii ki, məsələnin həssaslığını və amma biz bunu problem kimi tanımalıyıq. Yəni mənim vurğulamaq istədiyim məqam odur ki, bu problemdir və bu problemin həlli yolu da təbii ki, bir günün, bir ilin işi deyil. Müəyyən mənada mərhələ-mərhələ bu problemi həll etməyə çalışmalıyıq və çalışmalıyıq ki, daha çox uşağımız məktəb qədər hazırlığa geçsin. Məsələn, biz bunu yenə Azərbaycan kontekstində də görürük ki, yəni mən rayonlarını çəkmək istəmirəm, amma ən aşağı nəticə göstərən rayonlarımızın əksəriyyətində məktəbə qədər təhsilin də əhatə səviyyəsi ilə aşağıdır. Yəni o rayonlarımızdakı daha çox uşaq bağçaya gedir, o rayonlarda nisbətən, digər rayonlara nisbətən riyaziyyat ana dili tədrisi olduğu zaman nisbətən daha yuxarıdır.